Azərbaycanda 10 yaşa qədər uşaqlara müavinət verilməlidir. Oxlas xəbər verir ki, Milli Məclisin iclasında deputat Qüdrət Həsənquliyev belə təkliflə çıxış edib. Azərbaycanda uşaqlara fikir verin. Çoxu arıqdır. Sanki düzgün qidalanmır. Onların düzgün qidalanması, balıq yeməsi vacibdir. Buna görə təklif edirəm ki, Azərbaycanda 10 yaşa qədər uşaqlara müavinət təyin edilsin, deyə o əlavə edib.